Bakıda və Abşeron yarımadasında fevralın 5-də hava şəraitinin ara bir yağıntılı olacağı, şimal-qərb küləyinin sürətinin 15-20 misan olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz Kama verilən xəbərə görə, gündüz bəzi yerlərdə küləyin sürətinin ara bir 23-28 misan dək artacağı gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 8-10 dərəcə aşağı enəcək. Azərbaycanın rayonlarında hava şəraiti qeyri-sabit olacaq. Sabah, axşam qərb rayonlarından başlayaraq fevralın 6-sı səhərədək bəzi rayonlarda hava şəraitinin fasilələrlə yağıntılı olacağı, suluq, qar yağacağı gözlənilir. Yağıntıların əsasən Böyük Qafqazın Qobaqusar bölgəsində, Şərqi Zəngəzur, Qarabağ və Daşkəsən Səngədəbə zonasında intensiv olacağı ehtimalı var. Qərb küləyi ara bir 15-20 misan, ayrı-ayrı yerlərdə isə 23-28 misan dək güclənəcək. Əsasən dağlıq və dağətəyi rayonlarda yolların buz bağlama ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək.